İki terörist yanlısı Batı Azərbaycanda Cumhurbaşqan adayı rəisinin əqvam üzrə setat sorumluları olaraq seçildilər. İran Cumhurbaşqan adayı İbrahim rəisinin Batı Azərbaycandakı setadının sorumlusu Nəsrullah Əsədullahi iki ayrı hökmdə Arman Simitku və Dəlir Ələvi adlı iki terörist yanlısını əqvam üzrə setadın sorumluları olaraq təyin etdi. Bu o haldadır ki, Arman Simitku və Dəlir Ələvi bölgənin terörist yanlılarından olub. Özəlliklə Arman Simitku Azərbaycan qəssabı adı ilə tanınan Simitku Şəkkakın nəvəsidir ki, Batı Azərbaycanda Türk düşmanlığı ilə bilinən və tanınan şəxsdir. İran Cumhurbaşqanlığına aday olan İbrahim rəisinin edam komitələrində sabiqəsi hamıya bəllidir. Ancaq Batı Azərbaycanda bu iki terörist yanlısının əqvam üzrə sorumlu təyin olunması olduqca düşündürücüdür və İran hökumətinin Azərbaycan topraqlarına yeni planlar təşdiyini göstərməkdədir.